Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən, Elçin Rəhimzadə. Hüquqşünas Aslan İsmailov təqsirləndirilən şəxs qismində tanındı. Daha ətraflı növbəti sujetimizdə. Mayın 24-də Bakının Səbail rayon məhkəməsi hüquqşünas Aslan İsmailovu cinayət məcəlləsinin 147-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində tanıyıb. Bu barədə Aslan İsmailovun özü Facebook səhifəsində yazıb. Belə ki, Xəmsə M cəmiyyətinin rəhbəri Mürvət Həsənli hüquqşünasa qarşı cinayət məcəlləsinin 147.2 maddəsi ilə cinayət işinin qaldırılması və həbsini tələb edir. Aslan İsmailov bildirir ki, Həsənli onu dələduz ifadəsinə görə məhkəməyə verib. Məhkəməyə məcburi şəkildə gətirilib və öz sübutlarını təqdim edib. Siyasi məhbus şair Sadar Şəkərli azadlığa buraxılıb. Prezident İlham Əliyevin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibətilə mayın 24-də imzaladığı əfv sərəncamının icrası davam edir. Sərəncam 6 saylı cəza çəkmə müəssisəsində icra olunub. Burada cəza çəkən 62 nəfər azadlığa buraxılıb. Onların arasında şair Sədai Şəkərli və xarici vətəndaşlar da var. Keçək növbəti xəbərimizə. Hüquq müdafiəçisi Oktay Gülalıyev oğlunun hədələndiyini deyir. Hüquq müdafiəçisi Oktay Gülalıyevın oğlu Əli Gülşad Gülalıyev 2013-cü ildə saxta ittiham əsasında cinayət işi üzrə həbs edilib. Şərti cəza başa çatdıqdan sonra onu dəfələrlə polisə çağırıblar və yeni təqiblərlə hədələyiblər. Gənc Gürcüstana, oradansa Avropaya qaçmaq məcburiyyətində qalıb. 2018-ci il oktyabrın 10-da o, Almaniyadan Çexiya Respublikasının Xavirov şəhərinə deportasiya olunub. Bir müddət burada yaşadıqdan sonra anladım ki, Azərbaycan hökumətinin adamları məni izləyir deyə onun 24 may tarixli bəyanatında bildirilir. Dünya şöhrətli azərbaycanlı dramaturq Rüstəm İbrahimbəyov özünə qarşı olan son hücumlara cavab verdi. Bizdə hakimiyyətin ideoloji məqsədləri ilə üst-üstə düşməyən istənilən fikir düşmən fikri hesab olunurdu və olunur. Hakimiyyətə yaxın media neçə gündür dünya şöhrətli azərbaycanlı dramaturq Rüstəm İbrahimbəyovu yenidən hədəf alıblar. Səbəb kimi isə onun ssenari müəllifi olduğu Qafqaz triosu filmində ermənipərəst mövqeyinin ifadəsi göstərilir. Rüstəm İbrahimbəyov ona qarşı ittihamlara Facebook səhifəsində cavab verib. O yazır: "Qarabağ faciəsinə dəfələrlə münasibətimi bildirmişəm. Əksər Azərbaycan canlılar kimi hesab edirəm ki, Ermənistanın ərazi iddiaları milyonlarla insanın taleyində əksini tapmış, dəhşətli nəticələrə gətirib çıxardıb. Xalqımın acısını hiss edirəm və əminəm ki, gec və ya tez Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaq" deyə bildirib. Valeh Rüstəmov qardaşı sabiq icra başçısı ilə görüşdən danışdı. İkisi də salamatdır, dedi. Bakı Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində saxlanılan Salih Rüstəmovun səhhəti yaxşıdır. Bu barədə onun qardaşı Valeh Rüstəmov açıqlama verib. Valeh Rüstəmov qardaşı ilə görüşdən sonra bildirib ki, hazırda onun heç bir problemi yoxdur. Qardaşımla da, digər qardaşımın oğlu ilə də görüşdüm. İkisi də sağlamdır. Heç bir narazılıqları yox idi. Mən onların bədənlərinə də baxdım. Heç bir xəsarət izi yox idi, deyə Valeh Rüstəmov bildirib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.